Aleyküm selamun aleyküm ve berekatuhu. Sual verir ki, uşaqlar üçün cənazə qılınır mı? Onlar üçün qəbr əzabı var mı? Əlbəttə ki, uşaqlar üçün, körpələr üçün qəbr əzabı yoxdur. Hətta fəqihlərin rəyinə görə buluğa çatana qədər o uşağa qəbr əzabı olmur, çünki o əməlləri barədə sorumlu deyil. Yalnız buluğa çatandan sonra əməllərindən sorğusal olunur. O uşağa qəbr əzabı yoxdur, yəni o yaşında qəbr əzabı yoxdur. Və onun üçün cənazə də vacib deyil. Cənazə onun üçün qılınır, yalnız onun valideynlər üçün dua etməkdən ötəri. Valideynlərinə dua, bağışlama, rəhmət diləmək üçün həmin uşaqlara cənazə qılınır. Və aleykum əsəntul. Əx, lap dəqiq başa düşmüşsün, maşallah, düzdür. Yəni, o meçid üzərində tikilib, müəyyən sənədlər müqabilində dövlət onun fəaliyyətini diyandırıb, amma bugün kimsə gedib orada oranı açsa, girib içəridə oturmaq istəsə, hökmən bəli, iki rükət qılıb oturmalıdır və orada qılınan namazı əlbəttə ki, cümə namazı qılmaz. Çünki o meçid dəxi, meçid üzərində tikilib o. Sadəcə o fəaliyyəti, bəli, müəyyən sənədlərin, filan şeyin nizama salınan sonra yenə bərpasının davam eləyir. O, bugün meçid hökmündən düşməyib. O, sadəcə fəaliyyəti dayandırılmış meçid sayılır. Amma meçid kimi meçid əlbəttə ki, çünki kökündən, özəyindən, fundamentindən, əslindən təqva üzərində meçid kimi tikilib və meçid kimi fəaliyyət göstərib. Sadəcə müəyyən anlaşılmazlıqdan dolayı müvəqqəti bərpası fəaliyyəti dayandırılıb. Amma sən deyən ki, kimsə gedib orada yığışıb cümə qılsa, əlbəttə ki, meçiddə qılmış namazdır, meçiddə sayılır. Sadəcə indi orada o cür meçiddə namazın qəbul olub-olunmasında məzhəblərdə ixtilaf var. Səhih budur ki, cümə sayılır. Amma günah daşmağına. Amma hər bir halda meçid hökmündən itmir. Meçid üzərində o adı, onu həmin binanın üzərində meçid adı var. Orada meçid sayılır. Və bu gündə illərlə oranın bağlanmağına baxmayaraq, bu gündə el arasında, camaat arasında filan meçid, filan kəsim meçidi deyilib adlanacaq. Aleykum əsəlamu ətullahi və rəkat. Qardaş sual verir ki, bəzi ailələr var ki, evlənirlər, gənc ailədir, amma ata-anayla bir yerdə yaşadıqlarından dolayı hər dəfə yaxınlıq edəndən sonra girib hanımda qüsul almağa utanırlar və bu səbəbdən görürsən ki, bəzi hallarda namazdan da uzaqlaşırlar. Namazları qəzaya saxlırlar və yaxud da ki, həmən vaxtın namazını qılmırlar. Nədən dolayı? Utancaqdan dolayı, yəni qüsul almadıqdan dolayı. Bunlara fikriniz nədir? Əvvəla, qardaşım, onu qeyd etmək lazımdır ki, əgər bir ailə evlənibsə, gənc ailədirsə və ata ilə, ana ilə bir yerdə yaşayırsa, əlbəttə ki, atasına da, anasına da özünün ibadəti haqqında dəvət eləməli idi, bildirməli idi və onun ataya, anaya çatdırmalı idi ki, qusul pozulan insanın hökmən boyuna qusul düşür və namazı yalnız və yalnız qusul alandan sonra icra eləməlidir. Bu təbliğat aparmalıdır valideyninə qarşı. Və unutmaq lazım deyil ki, insan kimdənsə utanır deyəni hər hansısa bir ibadəti tərk eləməli deyil. Əgər insan həqiqi mənədə utancaqdırsa, həqiqi mənədə çatdıra bilmirsə, yəni fikirlərini, dəvətini valideynə çatdıra bilmirsə və o zaman çalışmasın ki, hər dəfə yəni münasib olmayan yerlərdə yaxınlıq eləsin ki, sonra da boyunda qüsul qalsın. Yəni elə bir əgər utanırsa, çatdıra bilmirsə, dəvət eləyə bilmirsə, valideynə bu haqqı çatdıra bilmirsə, o zaman elə bir münasib vaxt seçsin ki, yəni ondan da sonra qüsul almaqda heç bir problem olmasın onun üçün. Aydındır, qardaş. Yəni, çalışmaq lazım deyil ki, cünublu olub namaz tərk eləyərsən. Çünki cünublu olub namaz tərk eləmək, aydın məsələdir ki, Allah subhanahu taalanın qəzabına düçar ola bilər insan. Ona görə utanmaq lazım deyil, valideynə başa salmaq lazımdır. Yox, əgər valideynə etiraz eləsə, narazılıq eləsə, yox, siz gündə 10 dəfə çiməcəksiniz, belə olacaq, su gedir, su pulu yazılır filan bir məkan. Bu olmasın deyə, qardaşım, çalış ki, heç olmasa kommunalları sən ödə, o valideyn bilsin ki, sən ödüysən. Və yaxud əgər işləmirsənsə, eləmirsənsə, valideyn əlinə baxırsansa,
heç olmasa biraz hikmətli davran. Yəni elə bir hal, elə bir moment seç ki, yəni sən yaxınlıq edəndən sonra rahat da qussal ibadəti yerinə yetirə biləsən. Yəni həm onunla imtina eləməyə, həm də bundan imtina eləməyə bu düzgün deyil. Yəni çalışmaq lazımdır ki, elə bir yol tutasan ki, hər iki tərəfə də problem yaranmasın. Yəni əgər utancaqlıq ucbatından qusul almırsansa, bu artıq Allah Subhanahu Taala'nın qəzabına düçar ola bilərsən. Və hətta ki namazı tərk elə, qəzalar falan besmişan, bu olmaz. Bu belə deyim, şəriətə ziddir, Quran və sünnəyə ziddir. Əgər həqiqətən də heç cürə bacara bilmirsən, fikir çatdıra bilməyəcəksən, dəvət eləyə bilməyəcəksənsə və ya da ki valideyn səni başa düşməyəcəksə, onda qardaşım o yaxınlıq üçün elə bir münasib vaxt seç ki, ondan da sonra qusur almaq da heç bir problem yaranmasın. Və hər iki tərəf, hər iki halda da çalışırsan ki, haqqı isabət eləyəsən. Yəni buna diqqət yetirmək lazımdır. Çünki namaz həqiqətən də kəlmə-i şəhadətdən sonra İslamın ən yüksək, ən uca zirvəsidir ki, və bu məsələdə də bu cür səhlənkar, bu cür eytimatsız yanaşmaq olmaz. Aleykümə salam, rəhmətullah, bərəkat. Qardaş sual verir ki, 3 sualım var. Bu barədə alimlər nə deyir? Yəni, birinci sual, piramidalar necə tikilib? Əvvəla, qardaşım, piramidalar necə tikilib deyəndə, sırf hansı alətdən, nədən istifadə olunubsa, o bizə ya həmən dövrdən yazılı sübutla gəlib çatmalıdır, ya da ki, ilahi vəhlə gəlib çatmalıdır. Və bunların heç biri olmadığından bunu əvəz edəcək bizdə bir ayə var. Allah Subhanahu Quran kimdə buyurur ki, sizdən əvvəlkilər sizdən qat-qat güclü, qat-qat da böyük əzəmətli idilər. Onlar dağlardan, qayalardan özlərinə ev yontub düzəldərdilər. Yəni, bu cür ayələr bizə kifayət edir ki, biz başa düşək, dərk eləyək ki, bizdən əvvəlkilər bizdən qat-qat iri, qat-qat güclü məxluqatlar idilər, yəni güclü, böyük, əzəmətli insanlar idilər. Əlbəttə ki, o dövr üçün də lazım ola biləcək, istifadə edə biləcəklər texnikada əlbəttə ki, yəqin ki, var idi və bu da olmalı idi. Çünki onun mələklərin tikməsi və ya da ki, cinlərin tikməsi heç bir dəlilə sübut əsaslanmır. Yəni, insan övlad tikib, Adəm övlad tikib, ancaq hansı alətlə, necə, nə cür istifadə edibsə, onun barədə biz heç bir fikir yürütmürük, çünki heç birinə əsasımız yoxdur. İkinci sual, qardaş, sual verir ki, uçan boblar, boblar yəqin uçan əşyalarda, yəni səmada olan cisimlər var yoxsa yox? Əlbəttə ki, yoxdur. Çünki bu sualı Şeyx Hüseyin Rəhməllah verəndə, Şeyx Hüseyin Rəhməllahdan soruşdular ki, yəni bu uçan, biz başqa planetdə yaşayan bu məxluqat varmı, yoxsa yoxdur? Şeyx Hüseyin Rəhmə dedi ki, xeyr, yoxdur. Allah Subhanahu Quran kimdə vurur ki, və mən xaləqdül cinnə vəl insə illə liyabudun, mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün xalq elədim. Bu da onu göstərir ki, o həmən uçan alət mi deyim, cism mi deyim, mələk deyil. Çünki mələk Allah Subhanahu Taala'nın əmrlərinə birbaşa yerinə yetirənlərdir, asili eləmədən yerinə yetirənlərdir. Yerdə qalır cinlər və insanlar. Əgər o cinlər deyilsə, deməli o neydə, yəni insanlardır. Və əlbəttə ki, 60-cı illərin ən məşhur, 60-cı illərdən təxminən 90-cı illərin, yəni 85-88-ci illərə qədər, təxminən 25-30 il arasında bu fikir var idi ki, güya uçan planetlər var, uçan cisimlər var və s. Yəni, uçan boşqablar, nəlbəklər, adları cürbəcür idi. Və bu da sonradan ispat olundu ki, bu həmən bir-iki hegemon dövlətlər var ki, onların kəşfiyyat idarələrinin xüsusi qurğulardır və sadəcə insanları qorxutmaq üçün, insanları dövlətə tabi etmək üçün, dövlətə sığınması üçün istifadə elədiyi alətlərdir. Yəni, bu aydın məsələdir ki, başqa planet deyilən, başqa planetdə yaşayan belə bir şey yəni yoxdur. Üçüncü sual isə Adəm əleyhissalamın boyu haqqında. Adəm əleyhissalamın boyu haqqında səhih hədisədə gəlib ki, Allah subhanahu onu 60 dirsək
boyunda xərq eləmiş. Yəni 60 desək də təxminən 1.60-1.70 belə santından götürsək, yəni 1 desək miqdarını, o da vuranda gör təxminən 30-32-33 metr boy eləyir təxminən. Bu da səhih hədislərdə gəlib. Və aleykum salam təbəqət. Axı bu dinozavrlar barədə onu bizə soruşmaq lazım deyil. Yəni onu öz əhlinə soruşmaq lazımdır. Yəni o elmlə məşğul olanlar. Ancaq biz onu deyə bilərik axı. Adəm əleyhissalam xəliq olunmamışdan qabaq yer kürəsində cinlər yaşayırdılar. Yəni onların birinci sakini yəni cinlər idi. Və əlbəttə ki o cinlərin də öz əzəmətliyinə, böyüklüyünə, gücünə, sürətinə filan xəliqinə görə əlbəttə ki o dövrdə ola bilərdi ki hansı münasib heyvanlar olsun. Yəni onun bizim heç bizim nə dünyamızın axirətimizə heç bir faydası yoxdur bunu araşdırmağın elmə və elm əhlində maraqlandıran sual deyil ki, dinozavrlar nə vaxt yaşayıb, şey, boyu nə boyda olub, nə qədər. Biz sadəcə Quran və sünnə çərçivəsində onu deyə bilərik ki, Adəm əleyhissalamdan əvvəl yer kürəsində cinlər yaşayıb. Və cinlər yaşadığı müddətdə neçə il əvvəl olub, nə olub, hansı heyvanlar olub, bizi o maraqlandırmayıb və soruşmamışıq da axtarmamışıq da. İndi ola bilər dinozavrlar cinlər olan ərəfədə yaşayır və yaxud da onlardan ondan əvvəl yaşayır və yaxud da nə olub, onu mən araşdırmamışıq, eləməmişik və inanmıram ki, hər hansısa bir elm əhlinin bu ayda açıqlaması, təfsilatı da olsun. Çünki o şəriət elmi ilə bağlı olan şey deyil. Sadəcə etiqad eləmək lazımdır ki, bəli, Adəm əleyhissalamdan qabaq yerdə məxluqat olub cinlər və digər heyvanlar olublar. Vəssalam, yəni biz bunu bilirik. Və Adəm əleyhissalamın da xəliq olması bilir ki, Adəm əleyhissalamın boyu 60 dirsək yəni boyundaydı. 60 dirsək uzunluğundaydı. Bunu bilirik. Ancaq dinozavrlar nə boyda olub, nə qədər olub, yəni onu biz araşdırmırıq, maraqlandırmırıq. Maraqlanmırıq. Aleykum salam, bərəkət. Qardaş sual verir ki, ibadət yoluna sərf olunmuş məbləğ, yəni pul və eyni zamanda ibadətə sərf olunmuş hər hansısa bir əşya artıqlaması ilə olsa israf olar. Bu sual biraz təfsilat lazımdır. Yəni incəlik araşdırmaq lazımdır. Əgər məqsəd tutam ki, Allah üçün sədaqə verməkdən, zəkat verməkdən gedirsə, xeyr. Yəni insan gücü çatan qədər sədaqə də verə bilər və zəkatdan artığını da verə bilər. O bu da israf deyil. Ümumi ayələr, hədislər onu göstərir ki, insan ibadəti artıqlaması ilə edə bilər. Çünki zəkat, sədaqədə bunlar ibadətdir. Və yaxud da ki, əşya başa düşmədim, əşyanı nə demək istəyir orada? Yəni, əgər orada əşya sədaqə nəzərdə tutulursa, tam ki, maşın, geyim və s. əgər orada ehtiyac olan kəslərə, yəni öz əhli beytindən ehtiyacından kənar artıqların sədaqə verirsə, inşallah ki, israf deyil. Yəni, əşyalar da o dərəcədə vermək israf deyil. Amma ki, öz əhli beytinin ehtiyacı olduğu halda onlara verməyib, digərlərinə verirsə, buna israf deyilmir, buna artıq, belə deyim də, qadağan deyilir. Çünki o düzgün deyil, icazəli deyil ki, o öz əhli beytinin ehtiyacı olduğu halda onlara verməsin, başqasına versin. Çünki ən əfzəl sədəqə isə Allahın Rasulunun dediyi kimi, insan öz əhli beytini elədiyidir. Ən birinci ondan başlamaq lazımdır. Amma o ki, qaldı ibadətə, məsəl üçün, verilmiş məbləğ, ibadətə sərf olunan məbləğ. Misal üçün, həc ibadətidir. Həc, məsəl üçün, 4 minə də var, 5 minə də var. Orada aralarında 1000 dollar filan fərq var. Bu israfdır, yoxsa israf deyil. Allah alim, yəni israf salmir. Çünki niyə görə? Orada müəyyən şəraitlər, müəyyən yəni, məsələlər var ki, orada həmən fərqinə görə əlavə pul ödənilir. Ola bilər orada o 1000 dolların içində, ola bilər onun otaq şəraiti yaxşı olsun, ola bilər ki, məsəl üçün onlara mini ilə təmin olunsunlar və yaxud, və yaxud da ki, yeməkdən ötəri kənara çıxmasınlar, elə otelin özündə yemək ilə təmin olunsunlar. Bunlar israf deyil. Yəni, qardaşın sualına mən bunu başa düşdüm. Əgər qardaş konkret olaraq niyyətində nə isə tutubsa, qoy, qardaş, imkan varsa onu sən denən, biz onu açıqlayaq ki, nə demək. Çünki biz sənin beynimin içində olan nə düşündüyü biz hiss eləmirik. Yəni, bilmirik, sən nə hiss eləyirsən, sualı verəndə nə düşünmü vermirsən.
Yəni, mən sənin sualı bu cür başa düşdüm və bu cür də inşallah cavablandırıq. Əgər yox, sual sən deyən deyilsə, onda imkan varsa özün sualı tam geniş şəkildə açıqla. Və aleykum əsəlamətullah və bərəkatı. Əlbəttə ki, hər dəfə insan əstəğfurullah eləndə, yəni Allahdan bağışlanma diləyəndə, əlbəttə ki, onun yəni, günahı silinir. Amma burada əhl-i sünnənin eytiqadı odur ki, bunlar kiçik günahlara aiddir. Yəni, böyük günahlar hökmən tövbə lazımdır. Böyük günahlar hökmən tövbə lazımdır. Və insan gün ərzində nisdə fəstəğfirullah deyirsə, əlbəttə ki, bir onun müqabilində də onun günahlarından da silinir. Bəli, əfiyə ərəb dilində salamatçılıq, sağlıq deməkdir. Yəni, belə deyim də, xəstənin əksi deməkdir. Və həmlə İbn Sirin rəhmalı bəli, tabinlərdən olub. Və aleykum əsəlamətullah və bərəkatuhu. Qardaş, sual verir ki, bir insan Ələsgərin peyğəmbərliyini qəbul edirsə, o birbaşa fərdi şəkildə kafir sayılır. Əgər bir insan Muhammed sallallahu aleyhi ve sellemin Quran ayəsi ilə sonuncu nəbi və rasul olduğunu bilirsə, etiqad edirsə və ondan sonra başqa bir peyğəmbərin gəlişinə iman gətirirsə, əlbəttə ki, axıdan o, yəni kafir sayılır. O kafir sayılır. Salamatullah bərəkatu. İnsan bilmədən bir küfür edib, yəni dindən çıxarsa bir küfür edirsə, o həmin anda küfür etmiş olur, yəni küfrə düşmüş olur. Amma dindən çıxması üçün, yəni əlbəttə ki, fərdi təkfirin qaydaları, şərtləri tətbiq olunmalıdır. Yəni insan bilmədən bir küfür edərsə və o küfr işlətmiş olur, küfr etmiş olur. Amma insanın dindən çıxması üçün hökmən əlbəttə ki, hüccət qaldırmaq lazımdır və fərdi təkfirin qaydaları, şərtləri tətbiq olunmalıdır. Məsələn, Əxican, o Əməş, o müsəlman hakimi şəri və qeyri şəri hakimə bölür. Amma hər ikisinə qarşı çıxmağa haram görür. Yəni, belə olduğu halda o təkfirci, xavarici filan saymır. Sadəcə, necə Şeyx Süleyman Ruhelilin və başqa şeyxlərin dediyi kimi, bu yanlış bölgüdür. Əhl-i sünnədə belə bir bölgü yoxdur. Əhl-i sünnədə müsəlman hakim zalim və yaxud da adil hakimə bölünür. Və yaxud da ki, fasik və yaxud da salih hakim. Amma o qeyri-şəri hakimə bu cür bölünmür. Yani, bu dəfələrlə qardaşlar da bildirib və şeyxlərdən də tərcümə olunub. Əməş bölür, amma Əməş hər ikisini müsəlman görür və hər ikisinə qarşı çıxmağı haram görür və yalnız Əməşə bu barədə nəsə etmək lazımdır, başa salmaq lazımdır, dəlillə sübutdan ona çatdırmaq lazımdır və əgər yenə də öz istəyində qalarsa, əlbəttə ki, bu fikirdən çəkindirilməlidir. Yəni, insanlara bildirməlidir ki, bu bölgü yanlış bölgüdür, xata bölgüdür. Ağzım, bir də bu adlara gəlincə, yəni Abdullah yolcusu və qeyrisi və qeyrisi, biz dəfələrlə qardaşlar bildirmişik ki, qardaşım, yəni biz əhl-i sünnənin mənhəcin qaydasını öyrənək və vəsfləri bilək, hansı vəsflər, hansı səbəblərdir insanı bidət əhli eləyən, bidətdən çıxan, bidətə salan, sələf mənhəcin çıxardan. Ondan sonra da adları çəkmək ehtiyac olmayacaq, yəni hər bir insanın danışığından, vəsfindən bilinəcək artıq kim kimdir, kim nəsidir. Əgər kimsə Abdullah yolçunun hər hansısa bir xataların, bidətin bilmirsə, yəni qafildir, cahildir, əlbəttə ki, ona necə bidətçi deyə bilər? Əlbəttə ki, bilənlər bilir ki, hansı xata var, o hansı xatanı, hansı mənhəci daşıyır, hansı mənhəci yayır. Bilənlər bilir, ancaq bilməyənə, onun heç bir xatasını bilməyən, heç bir bidətin bilməyən insana biz ona ilzəm eləyə bilmərik. Ona deyə bilmək ki, sənə də vacib ki, sən də onu bidətçi görəsən. Yəni, bu yanlış fikirdir. Aleykum salam, Allah bərəkat. Qardaş sual verir ki, bir kasıb qardaş varlı qardaşdan 100 azeyn borc istəyib və həmən imkanlı qardaş deyib ki, məndə manat yoxdur, dollardır. İstəyirsən, dollarla verim, dollarla qaytarasan. Və kasıb da dolların qalxıb düşməyinə risk eləməyib və götürməyib. Və deyir, bu nə dərəcədə düzgündür və bu faizçilik kimi bir şey salmır? Xeyr. Qardaşım, bu faizçilik salmır. Yəni, borc verən insan özündə hansı valyuta varsa, o valyutanı da verə bilər və yaxud onu dəyişib, onun istədiyi valyutanı da verə bilər. Bu faizçilik salmır. Verdiyi valyutanı da pulun geri istəyə bilər. Heç bir problem yoxdur.
Amma o ki, qaldısa ki, yəni bu varlı qardaşın yəni bu cür eləməsi, məncə o qardaşa elə manatı çöndərib verə bilsəydi daha yaxşı olardı. Çünki borc vermək barədə əlhəmdülillah kifayət qədər, yəni Allahın Rasulunun sünnəsində hədislər var. Yəni Allahın Rasulu buyurur ki, kim bir kəsə borc verərsə, o qaytaramağı bacarmadığı halda ya ona bağışlayarsa, ya da onun möhlətini uzadarsa, qiyamət günü Allah subhanahu ta'alanın kölgəsində olar. Və bu, 7 nəfər qiyamət günü kölgədə olanlardan əlavə olan hədisdir. Yəni, gör, nə boyda fəzilət var həmən insan üçün. Və eyni zamanda Allahın Rasulu borc barədə buyurub ki, bir kəsə borc verirsə, o qaytaracaq müddət boyunca o həmən insan sədəqə etmiş kimi yazılır. Yəni, belə bir fəzilətlər olduğu halda əlbəttə ki, bir imkanlı qardaş üçün o kasıb qardaşa 100 azeyin, yəni borc verməyində yəqin ki, inşallah heç bir çətinlik olmazdı. Ola da bilərdi ki, o həmən o 100 azeyindən hər hansı ciddi bir probleminə də köməklik dəyərdi. Nə isə biz heç kimi iddiam eləmirik və əlbəttə ki, köməklik eləsəydi daha yaxşı olardı. Və aleykum əsəntullah və rəqatuhu. O qardaş sual verir ki, əliflə, mim nə deməkdir? Sahabilər elmə çox həris idilər, hər bir şeyi araşdırırdılar. Bəs bu ayənin mənasını Rasulullah s.ə.v. ilə soruşmayıblarmı? İbn Abbas radiyalarına başqa sahabilərdən varid olan səhih budur ki, bunlar Quran-ı Kərimin hərflərindəndir və hərfə görə onun savabdır və bunlar huruful müqatta sayılır. Və səhih budur ki, bunların mənasını Allah Subhanahu taala bilir və Muhammed sallallahu əleyhi və səlləm də bildirib. Amma bu gün biz desək ki, əlifin mənası nə deməkdir, mimin mənası nə deməkdir, ləmin mənası nə deməkdir? Biz etiqad edirik ki, bunlar Quran ayələridir və huruful müqattadır və bu məsələnin həm tam dərinə getməyi, yəni əgər Allahın Rasulu açıq-aşkar bizə bəyan eləməyibsə, deməli, bizim üçün onda elə də mühüm, məsəl üçün, fayda yoxdur, yəni bu cür ayələrin açıqlanmasında. Misal üçün, Allah Subhanahu Taala Quran-ı Kərimdə Adəmlə Həvva əleyhissalamın qıssasını açıqlayanda Allah Subhanahu Taala bildirir ki, onlar Allahın icazə vermədiyi, qadağan elədiyi ağacdan yedilər. Bizə mühüm olan onların Allah Subhanahu Taala'nın əmrinə, yəni müxalif olmasını bilmək idi ki, qadağan olmuşdu, onlar qadağanı elədilər. Amma hansı ağac idi, nə ağac idi, meyvə idi yoxsa meyvə deyildi, sümbül idi, buğday idi, qarğıdal idi, bu bizim üçün önəmlidir. Çünki bunun bilməyində bizim üçün heç bir mahiyyət yoxdur. Yəni və bu cür ayələr də Quran-ı Kərimdə kifayət qədər var. Orda məqsəd həmən o incəliklərin araşdırılması deyil. Orda məqsəd Allah Subhanahu Taala'nın əmrinə müxalif olması və biz də onu örnək kimi götürürük. Onu bilirik ki, bəli, bizim üçün burada olan mühüm fayda budur. Və əlif, ləm, mim və yaxud da əlif, ləm, ra və hə, mim, yə, səd, ayn, kəf. Bunlar hamısı Quran-ı Kərimin hərfləridir. Hər hərfə görə 10 savab var və bunlar huruful müqatta sayılır və səhih də budur ki, onun mənasını Allah Subhanahu taala bilir və Muhammed sallallahu əleyhi və səlləm bildirib. Amma bizim üçün önəmli, yəni faydalı olmadığı üçün, bizim üçün ondan da daha vacib şeylər olduğu üçün, yəni Muhammed sallallahu əleyhi və səlləm bu əlif burada nə deməkdir, mim burada nə deməkdir, yəni bizə yəni yetişmir. O elm bizə yetişmir. Çünki sahabələr də nə fayda verəcək elm varsa ondan faydalanmağa çalışırdılar. Yəni nə əsas idi, nə mühüm idi, nə ki özlərinə fayda kimi bilirdilər dinləri üçün, həm dünya üçün, həm axirət üçün o şeyləri soğuşurdular. Necə misal da çəkdim ağac məsələsində və yaxud da ki bizdən əvvəlki ümmətlərin qıssasında orada konkret onların asirikləri vəsf olub. Ancaq ki, nə vaxt, nə cür, hansı halda asil edilmək nədir, bu təfsilatlarda bizə heç bir mühim yoxdur. Yəni, bizim üçün iman qaldıracaq, fayda götürəcək bir şey yoxdur orada. Umumi bilir ki, bəlkə bu ümmətlər öz nəbilərinə, rasullarına, Allaha qarşı asil edir və Allah subhanət onları filan-filan bəlanı indirdi. Yəni, burada məqsəd ümmətin gələn bəlası və
Ve bu belanın gelme sebepleri bizim için mühim şeyler bunlardır. Aleyküm asamdülü bərəkət. Hə, olaraq, əgər heç nə udmayacaqsa, ola, yox, amma udmaq ehtimalı varsa, yəni, qaçılmazdırsa, o zaman artıq diş düzəltdirmək olmaz. Yəni, orucu qorumaq lazımdır. Amma yüngüldür, yəni, ehtimal var ki, heç udmayacaq, o zaman düzəltdirə bilər. Amma yox, ehtimal varsa, elə bir müalicədir ki, elə bir... Yəni, dişinin elə bir hissəsidir ki, istəsə də istəməsə də uda bilər, onda qoy çəkinsin. Yox, axı, əgər namazdasansa, namazda yalnız ərəb dilində olmalıdır və sünnədə vaid olan dualar olmalıdır. Amma yox, salam verdikdən sonra, belə deyim, əlif açıb dua edirsənsə, o zaman öz dilində dua eləyə bilərsin. Amma yox, qunutu namazın içində tutursansa, yalnız ərəb dilində olmalıdır. Yaxın nafilə deyəndə bir var fərzi ibadətlər, bir var sünnə ibadətlər, bir də var nafilə. Yəni, fərzi ibadətlər, yəni 5 namaz məsəl üçün, ondan sonra Ramazan orucu, vacib olan həc, vacib olan zəkat, bunlar fərzlərdir. Sünnələr də məsəl üçün zöhrün əvvəlindəki sünnə, sonrakindəki sünnə, məharibin sonrakı sünnəsi, işanın sonra sünnəsi. Bunlar sünnə ibadətlər. Nafilə ibadətlər də odur ki, məsəl üçün zöhrdən sonra sünnəni qılırsan, 4 rükət. Sonra əsrə qədər nafilə namazlar qıla bilərsin. Sayısız 2, 4, 6. Bunların nafilə ibadətləridir. Eləcə də bu cürdə sədəqələrdə də olur. Orucda və qeyrisi də. Və aleykum əsələmətullah bərəkatı. Qardaş sual verir ki, mələklərin qüsül etdiyi sahəbə hansıdır? Mələklərin qüsül etdiyi sahəbə Hanzalədir və ona Qasilül Mələkə deyilər. Mələklərin qüsül etdiyi sahəbə deyilər. Adamın Hanzalədir.